Türkiyə Müharibə Veteranları Dərnəyinin dəvəti ilə Azərbaycan Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Türkiyə Respublikasına qəhrəman qazilərimiz səfər edib. Səfər əsnasında qazilərimiz Hızır obrazı ilə sevilən Türkiyəli aktyor Oktay Kaynarca ilə görüşüblər. Gəl hadi. Sən də gəl. Şuraya bakar mısınız? Bence de. Ən son xəbərləri və maraqlı videoları Prime Time Azın YouTube kanalında izləyin. Kanala abunə olub videoları bəyənməyi unutmayın.